Şimdi hal-hazırda şehidimiz Qanilə tarix yazan Xəlilzadə Əmrah İnqilaboğlu'nun bir mövlud günüdür. Bugün şehid anılarda iştirak edir. Allah gələn əqlərin var eləsin. Şehid anıların əllərindən fələk qarşısında baş edir. Allah şehidlerimizi rəhmət eləsin. Gələn əqləriniz var olsun. Sağ ol Bibican. Allah şehidlerimizi rəhmət eləsin. Var olasın. Çox sağ ol. Necə susana? çok sağ ol varım. Aziz değerli analar, hoş geldiniz. Gələn əqləriniz var olsun. Bugün qanı ilə tarix yazan Əmrah qardaşımızın mövlududur. Cənnətdəki mövludu mübarək olsun. Siz analardan da istərdim bir kəlmə mövludda təbriklər alaq. Salam analar, salam Hüsam, necəsən bala? Allah balamızın mövludu mübarək eləsin, anasına səbir versin. Mən həmişə deyirəm ki, mövlud yaranış deməkdir. Sülayış deməkdir, partlayış deməkdir. Bir balaca oğlum böyüyüb, Azərbaycan azadlıq simbolu yaratdısa, Azərbaycana azadlıq gətirdisə, demək o ananın əməyi zayə getmədi. O vətən üçün bir igid yetişdirdi. O cümlədən bütün analar elə. Biz balalarımızın bu zəfəri ilə fəxr edirik oğlum. Allah bizi oğlunla baş ucalığı gətirdi. Oğul xəcalətisi eləmədi, şükür. Allah bütün analarımıza səbir versin. Amin. Allah balamızın mövludu mübarək eləsin. Allah sizi var eləsin, əziz anam, var olasın. Bacı siz də bir təbriksiz deyərdiniz. Əmrah balamızın ruhu şad olsun, bunun mövludu, cənnətdəki mövludu mübarək olsun. Yəni şəhidlərin ruhu şad olsun. Amin. Allah sizləri var eləsin. Mövludu mübarək olsun. Çok sağ ol bacı. Allah sizi var eləsin. Allah sizi şad eləsin. Cənnətdəki mövludu mübarək olsun. Çok sağ olun, var olun. Allah sizi var olun. Cənnətdəki mövludu mübarək olsun. Sağ olun, sağ olun, sağ olun. Çok sağ olun. Allah mübarək olsun. Cənnətdəki mövludu mübarək olsun. Mövludu mübarək olsun. Müşahidlərimiz. Mövludu mübarək olsun. Müşahidlərimiz. Allah sizi var. Çok sağ olun. Allah sağ olun. Sabir edersin. Bütün analara sabir edersin. Varım. Ki. Dərdinizin hamısı. Əziz anam, bugün qardaşımızın mövlududur. Cənnətdəki mövludu mübarək olsun. Ən ağır günümdə, ən ağır günümdə. Bu günləri mən qeyd eləyəndə gedirəm o dünyaya gəlirəm. Qurban olum Allaha. Çox nətər deyim sənə. Çox səbir verdi bizə, çox dözüm verdi bizə, çox şükür onun böyüklüyünə. Bunlara da çox təşəkkür edirəm ki, Allah balalarımızın ruhu şad eləsin, bütün şəhidlərimizi, gələnlərin ayaqları var olsun ki, mənim balamı yad eləyib gəliblər, iştirak edirlər onun məclisində. Sağ olsunlar, var olsunlar, xoş gəliblər. Belə şeylə bir-birimizi təbrik edəməyik.
boş günlerle kapılarımızı açsın, boş günlerle, o kalan balalarına can sağlığı versin Allah Teala. Onların xeyir işində iştirak edəcək. İnşallah, inşallah. Allah sizi de var eləsin ana, karşında başa. Balamla fəxr eləyirəm ki, mənim balam başı mucizə eləyib. Axıra kimi döyüşlərdə gedib, qorxu bilməyib, ona yuxusuz qalıblar, açsız hərəkət ediblər. Ki 30 ildir torpaqlarımız düşməndi idi, ona azad elədilər, bizi çıxartdılar azadlığa. Allah var eləsin. Onlarla fəxr eləyirik, onlar bizim başımızın tacıdır. Çox sağ olun. Fəxrimizdir. Bir dənə xahişimiz analardan odur ki, bu dövlətimizdən, Azərbaycanımızdan, millətimizdən ki, bizim balaları yaddan çıxartmasınlar. Çıxmaz inşallah, yaxşı olur Allah'ın. Sağ olsun prezidentimizi də ki, küçəmizin adını deyirdi ona. Yəni, yaşatmağa nər eləbir ki, bir dənə üstündən yük götürüldü. Var olan. Fəxr adı verildi, sağ olsun. Var olan. Razı olsun. Allah sizdə var eləsin. Çox sağ olun. Çox sağ olun. Əmrah balamızın doğum günü mübarək olsun. Söz demək istəyirdim. Sədaqət ana deyir ki, ən ağır günündə əslində bütün anaların bugünkü günü şəhid analarının zövbətidir. Ən müqəddəs, ən sevindirici günüdür. Ona görə ki, dünyaya İmam Hüseyn sərkərdəsi gətirmişik. Çox üzr istəyirəm burada böyüklərdən. Bizim ən gözəl günümüz bugünkü gündür. Allah balalarımızı ruhu şad eləsin. Amin. Atasına, anasına, yaxınlarına, sevənlərinə səbir dözüm versin. Balamızın mövcudu mübarək olsun. Amin. Allah kömək edir. İstərdim bugün qəhrəmanımızın mövlud gündə sizə bir kəlmə deyəsiniz. Allah sizi var olsun. Allah balalarımızı, imamızı salmışsın. Çok sağ olun, var olun. Allah kömək edir. Sağ olun. Əziz anam, mən sizdən də bir kəlmə istəyərdim bu mövlud günündə. Çox sağ olun. Allah sizlər var eləsin. Qarşıda baş əyirik, əllərizə nəfərək. Var olasın. Çox sağ olun. Allah dünyada səbir versin, bütün şəhər. Allah qardaşına ömür versin, atasına, anasına ömür versin. Allah rəhmət edin. Allah o dünyasını versin. O dünyada cənnəmiz. Var olasın, Allah cəmiş. Yaşı uşaq idi, güzəlmiş. Əlimizin içində böyümüşdür. Çox sağ olun, var olun. Analarına səbir versin. Çox sağ olun, var olun. Qarşısında başlayın. Çox sağ olun, var olasın. Bibi sizdə. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Təzə mənzili mübarək olsun. Allah atasına, anasına, başına, qardaşına təbii. Çox sağ olun, var olun. Gələn ayaqlarınız var olsun. Var olasın, analar. Çox sağ olun. Allah sizlərə var olasın. Allah cəm şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Dediyim kimi, hal-hazırda şəhidimiz Əmrah Xəlilzadə İnqilab oğlunun bir mövlud günündür. Şəhid anaları öz sözlərini dedi, təbriklərini etdi. Hətta rayon sakinləri, qonşuları da öz təbriklərini etdi bu gündə. Allah şəhidlərimizə rəhmət eləsin. Əli qardaşım, bugün qardaşımızın mövlud günüdür, yəni cənnətdə. Ad günün biz də təbrik etmək üçün özümüzə borc bilib gəlmişik. İstərdik ki, sən də bir qardaşı kimi, bir qardaşımız kimi qardaşımızın mövlunda təbriklərini. Allah birinci cəmi şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin, veteranlarımıza can sağlığı versin, Allah prezidentimizi var eləsin, başımız üstünə əsik eləməsin. Mən bugünkü gündə fəxr edirəm ki, mənim qardaşım.